Hər kəsi Xəbər Bələdçisi kanalından salamlayırıq. Qarabağla bağlı mütəmadi xəbərlər verdiyimizə görə erməni şərəfsizləri kanalımızı spam edirlər. Kanalın bağlanmaması üçün videonu bəyənib, şərh bölməsində Qarabağ Azərbaycandır yazın. 4 oktyabr axşam saatlarından etibarən dünya mediasında Facebook, WhatsApp və Instagram sosial şəbəkələrindən istifadə imkanları məhdudlaşdırılıb. Baş verən problemlə bağlı Facebook artıq öz rəsmi Twitter səhifəsində üzrxahlıq mesajı yayımlayıb. Sosial şəbəkələrdə yaşanan bu ani və uzun müddətli məhdudiyyətin nədən qaynaqlandığı məlum olmasa da, artıq baş verənlər barədə bəzi spekulyativ məlumatlar yayımlanır. Mütəxəssislər son illərdə Facebook və onunla əlaqəli digər sosial şəbəkələrdə bu həcmdə problemi meydana çıxmadığına diqqət çəkir. Bu amil isə öz növbəsində yaranmış məhdudiyyətin hər hansı bir texniki xətadan və yenilənmədən qaynaqlanmadığı, daha ciddi səbəbləri olduğu ilə bağlı şübhələri artırır. Xüsusilə sosial şəbəkələrə, qlobal miqyasda hacker hücumu əsas ehtimallar sırasında yer alır. Sosial şəbəkələrin kimlər tərəfindən hədəf alındığı barəsində isə hələlik hər hansı məlumat yer almayıb. Xatırladaq ki, bir müddət əvvəl Rusiya və Çin kimi dövlətlər Facebook və onunla əlaqəli sosial şəbəkələrin güvənli olmadığı üçün öz məlumat bazasına malik yerli sosial şəbəkələrin təkmilləşdirilməsi istiqamətində fəaliyyətini gücləndirmişdi.